Ancaq siyasətdə ancaq mən bir rəhbər kimi partiyada təmsil olunmuşam, rəhbərlərin rəhbərliyində mən avtomatik çıxartdım onu siyasətə. Ona görə də hacı, mən sizdən xahiş edirəm. Mən sizə bu üçüncü məsələdə söz verəcəm. Sənin nəvələrinin tonunda kəsin. Qoy biz keçək ikinci məsələyə. İkinci məsələ. Sonra biz bu məsələdə, çünki ağırlı məsələ bizdə üçüncü məsələdir. Mən ikinci təşkilati məsələyə icazə versəz keçim. Əgər bu qiymət verməklə bağlı, əgər sözün konkret yoxdursa, bizim fəaliyyətimiz, 2 illik fəaliyyətimizdə kimin, Hacı dedi ki, qənaətbaş hesab olunsun. Amma mən dedim ki, qənaətbaş deyil. Görüşdürün. Ulduz mənim deyil, qənaətbaş deyil. Bu çıxış eləsi niyə deyil? Başladım. Ona göre qənaətbaşdır ki, biz Tanış Mədəniyyət Mərkəzi ilə tanış ictimai birliyini qarşıq sağlayaq. Tanış Mədəniyyət Mərkəzinin demək olar ki, fəaliyyətini. Yox, Bakı birliyi dedim ki. Bakı birliyi ümumiyyətlə yox, o fikrim birliyi. Biz nə ancaq görmüşük ki, Talış, Azər Talış birliyinin fəaliyyətini iki ilə bir dərdində görmüşük. Şəxsən mən. Demək olar ki, Talış Mədəniyyət Mərkəzinin fəaliyyəti mən sıfırdan başlamış səviyyədə görürəm, bu iki ilə. Bu iki ilə ancaq fəaliyyətindən ibarət olub ki, Əli Nasibə bir iki dərdə bir Əli Nasibə görüşmüşük, ümumiyyətlə fəallar, bu Əli Nasibə öz təşəbbüsü ilə. Bundan başqa heç bir fəaliyyətidir. Yalnız Əli Nasibin təşəbbüsü ilə görüşmüşük. Sonra Əli Nasib mənim təzirli nəticəsində, Mədəniyyət Mərkəzinin sədrinin nəticəsində verdi vahid təzirli. O da nevrlər qurmalar deməkdir deyə bilmərəm. Və ondan sonra isə biz Mədəniyyət Mərkəzinin fəaliyyəti ancaq sosial şəbəkələrdə pis bir sürülərlə ancaq belə pis kirlərlə müşahidə etmişik. Ona görə bir dənə atlar. Aydın, gəl mərhəmətlar. Şahitsiz demək istəyirəm. Bir dənə söz deyim. Bugün mədəmin sözündə həqiqət var. Var, var. Biz Mehdi ve Səfərov iki yeri bilmək. Mehdi ve Səfərov bir bölümü onun məşğul olduğu Azərə Tanış Birliyi məsələsi. Bir tərəfi də Tanış Mədəniyyət Mərkəzi. O siyasidir. Bu mənəvidir. Biz bu Mehdi Bey Səfərovun, mənim təşəbbüslərim olur. Bu Mehdi Bey Səfərovun təşəbbüsü olur ki, mənim üçün disk təşkilidir. Çəkiliş edib, onu bıraxır. Bu xalqına xidmətdir, mənə dördür. Yəni orada onun içində olan şeylərlə xalqını çağırış edir. İkincisi, Bakı şöbəsinin fəaliyyəti deyil ki, Mehdi Bey mənim Noruz bayramı keçirir, nə bilim, cürbəcür, məsələn, tədbirlər eləyib, tamaşalar hazırlayıb, çətin məsələlər. Bunların o eləyi Mədəniyyət Mərkəzinin Bakı Şöbəsinin sədri kimi eləmir. Azərə Talış Birliyi kimi. Azərə Talış Birliyi kimi də olsa, Azərə Talış Birliyi siyasi təşkilatı. Bu, Mehdi Bey Səfərov kimi eləyib, yəni Talış kimi. Mədəniyyətli, bilən adam kimi və bu işləri görüb, eləyib. Bu, onun şəxsi ünvanına yazılmalıdır, şəxsi. Amma onun mitinglər təşkil edəməyi, plan edəməyi, Azərə Talış Birliyinin o siyasi fəaliyyətində gördük ya biz. Bu işlərə girdiyi bir Talış nümayəndəsi kimi, Talış yox, az sayıların nümayəndəsi kimi. Və orada o təşkilatda olan av və havanı açdı damada göstərdi və sonda da o fil işlə neylə deyil, onlara dedi ki, yox, siz hələ sağalmışsınız. Azərbaycanda doğrudan da siyasət aləmində xəstəliyi var. Yəni bu, siyasətin aparıcı və aparıcısı olmaz aparıcı ideyası ki, Azərbaycanda yaşayan millətlərin ümumi rəyi nəticəsində alınan bir ideya həyata keçirilməlidir birgə. Tək millət burada heç nə eləyə bilməz. Görürsünüz, Azərbaycanın siyasətində də, milli siyasətində, Azərbaycanın iqtisadi siyasəti, xarici siyasəti gözəl, əla. Qarabağ uğrunda, bütövlüyü uğrunda, bunlar gözəl hemen demir. Ama Azərbaycanın milli siyasəti qəbilə görmülür və bir Azərbaycan Türkü adında bir milli mövcudiyyət başdaşı qoyulur buna. Elə olmaz. Azərbaycanda yaşayan başqa millətlər də var və Azərbaycan Türk ideologiyasını ileri atanlar səhv edirlər. Azərbaycan heç də təkcə Türk mentaliteti ilə yaşaya bilməz. Azərbaycan burada olan bütün millətlərlə hesablaşılmış və ümumi qənaətə gəlinmiş nəticədən çıxış eləməlidir. Nə qədər belə eləməsə, Azərbaycan qüvvətli olmayacaq. Azərbaycanı ilə xarici dövlətlər o zəif yerindən vuracaqlar. Həmişə zəif yerindən vururlar.
Bunu bugünkü mövcud hakimiyyətdə başa düşməlidir ki, Azərbaycan millətlərinin fərdin azadlığı üçün onun milli dəyərlərinin tanınması lazımdır. Fərdin şəxsiyyət olması üçün əgər yaltaqlar cəmiyyəti yaradıb irəli gediriksə, axırda bütün cəmiyyət elə yaltaqlaşacaq bizim televiziyalarımızın simasında onu görürük. Alınmır. Ümumi xarici dünya dövlətləri, Avropa Şurası bizlə reallıqla hərəkət eləmir. Nə üçün? Çünki özümüz biz adıqbat adım atmırıq. Konvensiyaları qəbul edib, alıb atını bu qurmaya. Qəbul edirik. Millətlər məclisində, ölkələr məclisində atını qurmaya, alınmır. Bizim prezidentə o qədər müraciətlərimiz olmuş. Bizim milli məclisə o qədər müraciətlərimiz olmuş. Əkşi, bizim mədəniyyət mərkəzi bunu istəyir. Məsələn, bir dənə oxuyan Talış dilində, məsələn, o Azərbaycanın bir müğənnisi var, Talış dilində oxuyur. Biz 10 min imza yığdıq onun üçün göndərdik ki, buna əməkdar artist verin. Biz xahiş edirik. Mədəniyyət Nazirliyinə bizi çağırdılar da, dedilər olacaq, çağırarıq sizi, çağırarıq, çalmadılar. Ümumiyyətlə, Azərbaycan Talışlarına qarşı Azərbaycanda yaranmış, hələ hökumət tərəfindən, həm də müxalifət tərəfindən göründü. Bizim bu Milli Şurada da o da göründü ki, onlar hətta hakimiyyətdə olan qüvvələrdən də pis baxırlar bizə. Niyə? Bizim onları rəpsliyimiz keçib, biz daim Azərbaycançı olmuşuq. Çünki bu Azərbaycançı olmayan Talış ola bilməz, Türk ola bilməz, Avar ola bilməz, Rəzgi ola bilməz. Çünki Azərbaycan bizim aramızdır, bizim vətənimizdir. Hacı Bəyə dedi ki, İran Talışları ilə birlik, vəhdət yaratmaq. Bu olan özlərində vəhdət yaratsın hələ burada. Bizə lazımdır. Biz hələ burada, biz reallıqdan çıxış eləməliyik. Bizə nə lazımdır? Biz reallıqdan, bax, xarici dövlətlərdə olan talışlarımız var. Çox qabağa yürürlər. Bizə onlar lazımdır. Bizə lazımdır ki, Azərbaycan Konstitusiyası çərçivəsində bir hüquqşünasımız buradadır. Yenə deyirəm, yalancı qəhrəmanlıq internetdə yazan, zibilxana kimi zibilxanaya dönüb o internet. Ona girib, bunu onu təhqir eləmək, yanından qəhrəmançılıq eləmək, ay nə bilim, biz müstəqil olmaq, əgər işindən məşğul ol, biz elə müstəqilik. Sadəcə burada bir dənə Azərbaycanda çatışmazlıq var ki, qoy, mövcud hakimiyyət, bundan sonra gələn hakimiyyət yadından çıxartmasın ki, Azərbaycanda olanın başqa qardaş millətləri də var. Bunlar da heç yerə gedən deyil, bunlar da başqa şey istəmir, Azərbaycanı istəyir, onlardan da çox istəyir. Qoy olar, milli məsələ Azərbaycanda xəstədir. O xəstəliyə çarə tapmaq lazımdır. Və Azərbaycan xalqlarının doğrudan da bərabərlik, qardaşlıq bir vəhdəti olan nəyi yaratmaq lazımdır? Mövcudluğunu qoymaq lazımdır ortalığa. Ona Ermənin də artıq səsi kəsilər. Azərbaycan bir radio versə, mövcud hakimiyyət. Axı, mən demişdim, metronun yanında məndən müsahibə aldılar, dedim, İram Əliyev, sən talışlarında prezidentsən. Onlara bir radio ver də, ay Allah'ta, nə olar? Onlara bir məktəbdə bir dərs, ana dilləri o yazılarından çıxmasın, deyə nə olar? Axı, o dili Allah verib o xalqa, o ərazi verir. Mən özüm özümə sual verirəm, ən nasıl? Sən kimsən, dinəm talış. Haradan bilirsən talış, nə cildə yazılmıyor? Şifahidir, düz demirəm. Azərbaycan türkləri də şifahidir. Ondan sonra, vətənin haradır, deyirəm ki, cənub bölgəsi. Cənub bölgəsində vətən adı olar. Talış diyarıdır axı, niyə deməyim? Şamaxı var, Abşeron var, Qarabağ var. Yox, mən niyə deməm, bəs niyə qorxurlar? Lazımdır, nə qədər belə-belə şeylər olar, çirkin şeylər. Cənub bölgəsi kim olur, bu coğrafi söhbətdir. Başı bu yerin adı var, nəysə, onun işim yox. Biz istədiyimiz nədir? Əvvəla biz başqasının işimiz yoxdur, hökumət və siyasətin qoyu aparsın. İndi deyəsən, onlar da meyilləniblər, Abbas Abdullah nədir, nə qədər? Kamal Abdullah. Abdullah Şahidin nəvəsidir, onu qoyublar. Heç o milli münasibətlərin yəsi tapılmıdır. Turlamış da, Hidayət Örüldüqdən sonra heç yox etmiş. İndi təzəlincə qoyub, deməli, harasa bunlar ağırlı sürətdə gedmək istəyirlər. Biz də onlarla bir olaq, onlardan tələb edəyək, hər şeyin qanunu yorulur. O xaricdə oturub, girib internetə 5 dəqiqə gedir, orada biraz Arab içəndən sonra qızışır, gəlir, yazır oradakı. Mehdi Bey Səfarov belədir, Ali Nasir belədir filan deyir, bizim başqa təhqir edilməyə. Mən güya ki, bu millətin qəhrəman olur. Gəl bura meydana, Azərbaycana gəl. Azərbaycanda nəsə ala bilərik? Biz heç xarici ölkədə nəsə ala bilmərik, biz burdan almalıyıq. Nordəli şəhid olursa, Allah rəhmət eləsin.
Onun kabrine vurma. Sen andı sonra ve ben Azerbaycan namine yaşayacağım. Ben tanışım şimdi bu Azerbaycan'ın içinde nasıl istiyorlar. Bana lazım diyor ne İran, Turan, Turan, Turan. Buna komşular değil. Bu hükümet de başa düştün ki. Biz onlarla bir üç Azerbaycan namine yaşamalıdır. Koyuyorlar bizim manevi haklarımızı. Tanısınlar. Akı biz üstümüzde bur geldirik. Şu arasının dilini gayretini çekmeye düşü olmaz. Biz onu istirik dilimiz ölmesin. Bizim arazimizin adını koysunlar. Lazım değil. Şifayı biz özümüzde ne demeliyiz artık. Yazılsın bir yere. Koy bilinsin kim kimdir. Bu akı bu reallıdır. Çırpak hakikattir. Ben bir de yalancı kahramanlara karşıyım, tavuştan çıkan Türk. Bu Türkçülüğü eriyen, tavuş faşizmi eriyen, Türk faşizmi eriyenler için biz ümumiyetle işimizde onları nezere almalıyız. Çünkü bir tane evladımız olmalıdır, şöhremiz ki. Onlarla cevap versin, laf virtualda da, gazetelerde de, adı hayatta da. Biz hiç kime ne yaltarlanmak fikrimiz var, ne de yaltarlanan, bize yaltarlananları seviyoruz. Sevmiyoruz. Bizimki düzdü, açıldı, bir başarı. Hükümetimize de diyoruz, sen bizden arkayın olabilirsen, el uzadırıp sana, sana elimizi tut. E neyin ya? Kardeş gelme biz Azerbaycanımızı ebediyete yaparak başı uzar. Bak bu da bizim isteğimiz. Ben bunu demek istiyordum. Sağ ol. Çok güzel, benim şairim dediği bütün fikirler öyle bir şey hamurun üzerinden çam çıkardı. Yani ki ben onu teşekkür ederim ona. Biz birinci mesele hakkında yekunlaştıralım. Yani birinci meselede ümumiyyətlə hem qənaət baş, hem qeyri qənaət baş. Ümumiyyətlə bizim işimiz ben belə başa düşürəm ki Respublika Tarix Mədəni Bakı Şöbəsinin işi yaxşı səviyyədə olmayıb. Yarımçıq. Yarımçıq olur. Ben bunu qəbul edirəm. Öz payıma. Belə də qiymət verəyim ona. Çünki insan özünü tənqid edə bilməsə, öz səhvlərini görə bilməsə, onda heç bir tərəqqidən inkişaflı söhbət edə bilməz. Və bizdən sonraki, məndən sonra seçilən insanlar öz işlərini ilə-iləyik apara bilməyəcəklər. Ona görə də mən Ulduz Məhmud Əliyevinə razıyam. Razıyam. Ümumi işimiz Respublika Tarix Mədəni Mərkəzindən bağlı. Deməli, ayrı-ayrı deməli, epizodları çıxmaq şərtindən çox həddən artıq zəif olur. Olmuyor deməli. Keçək bu məsələ ilə bağlı. Keçək ikinci məsələyə. İkinci məsələ təşkilatı məsələdir. Mən bu haqda iki kəlmə danışmaq istəyirəm. Əzizlərim, mən deməli, həm Azəri Talış İctimai Birliyinin sədriyəm. Siz bilirsiniz ki, bu saat bizim işimiz Respublika Ali Məhkəməsində kasasiya şikayəti səviyyəsindədir. Biz böyük bir deməli, qeyri-qanuni aparat maşınla üzbəriz yanmışıq. Bizim əlimizdə tutduğumuz qələmdir, vərəqdir. Və Azərbaycan konstitusiyasıdır, Azərbaycan dövlətinin kitabda, dəftərdə olan qanunlarıdır. Biz onunla gedirik, biz onun əsasında Azəri Tarix Birliyi istəyirik, bizim dövlətimizin qeydiyyatından keçsin və o da gəlsin Talış Mədəniyyət Mərkəzi kimi deməli, fəaliyyət göstərsin, yanaşır, qoşar, bilgə dəbirlər. Ona görə də mən Talış Mədəniyyət Mərkəzi effektli işləyə bilmirəm. Effektli işlenme gücüm yoktur. Ben hem de ki sözünüzü siyasetle de meşgul olmak istiyorum. Ben size itiraf ediyorum. Artık benim öyle bir yaş haddimdir ki ben size ülkenin aparıcı siyasi proseslerinde faal iştirak edeyim. Çünkü biz tavışlar, bizim vatanımız Azerbaycan'da içtimai siyasi proseslerde faal iştirak edemezsek biz qırağdan kalmış tamaşaçıdan başka hiç neye oxşamarıq. Biz meydana girməliyik. Və hamınıza deyirəm, bütün ümumiyyətlə, bütün tavışlar, bütün Azərbaycan vətəndaşları siyasi proseslərdə mövqə bildirməlidirlər. Mən də onlardan biri, bir ziyalı kimi mən siyasi proseslərdə istəyirəm hərəkət edim. Bunu görə mənim vaxtım üçüncü proseslərə qalmır. Bunu görə mən xahiş edirəm, indi təşkilatı məsələ olanda mən bir Bakı Şöbəsinin sədri kimi səlahiyyətlərimi bu dəqiqədən, bu saniyədən qoyuram. Xahiş edirəm, bugün bizim işimizdən daha gənc, ali təhsilli, çoxdur hamımız, əksəriyyətimiz burada,
Vallahi benden de kabiliyetli insanlar burada otururlar. Neden âli tahsil olmayan benim, hayatım. Yani ki senin 10 tane âli tahsilin var, bizim bir tane. Evet, yani ki ben ona göre xahiş edeyim, yeni bir sədr təklif edək, yeni bir nəfər. Mən sözünüzü bütün gənclərə demişdim, burada mən bir Fəyazı da demişdim iştirak eləsin, Vüqara da demişdim iştirak eləsin, xahiş eləmişdim bizim çoxlu aqsaqqallardan, Hacı Cani, mən çoxunu dəvət eləmişdim bura. Rəzzanın işi oldu ya, böyle gələn, mən burada hükmə oldu. Mən buranın mənim söhəmdə, mən 50 nəfər dəvət eləmişdim, 50 nəfər. Bugün 50 nəfərdən bizim işimizdə cəmi 20 neçə nəfər adam var burada. Mən yaxşıyım. Onu bildim. Bugün yəni ki burada söhbət onda deyil. Bizim konfransımız onsuz səlahiyyətlidir. Çünki burada biz aktiv bizim deməli insanlarımız oturub burada söhbət sayda deyil. Bayaq Hacı Cani çox gözəl bir ifadə etdi. Burada millərlə adam olmalı. Millərlə. Niye olmalısın demedi. Ha, ben niye olmasını Hacı Sova diyecek. Ben diyeceğim. Sen diyeceksin. Hacı Sova diyecek. Ona da təklif edelim ki, Respublika Tarix Mədəni Mərkəzinin Bakı Şöbəsinin sədrinə bir nəfəri təklif edəsiniz. Bakı Şöbəsinin Mədəniyyət Mərkəzinin sədrinə. Mədəniyyət Mərkəzinin Bakı Şöbəsinə sədrinə. Mən təklif edirəm ki, bizim kərim konu olmadı məktəb olacaq. Diplomatik yaratılır. Cəhətdəndir. Mən getdim Allahın köməkliyinə, bu Əliyyəm adıyla gedəndə bir yerə getmişdim. Onun belə mədəni danışıq, onun da dünya formasına ayır. Onun belə şirki, orada da bizə çox böyük hürmət edəndir. Hürmət edəndir bizi, hürmət edəndir. Bizim qaraya sənin Şahrasevdəndir, dur. Şahrasevdən başında bir gecəndir. O da oradan çıxır. Bütün öldürənə sürüklər. Bu balıdışı bu şey. Borcluyuk ona kömək eləməyə. Kömək eləyəcək, bu məsələyə qoyulacaq. Hər birinizin işi ya. Aydındır. Aydındır məlum. Mən bir təklifim belə bu mənə. Çox gözəl təklifdir. İlham işləyirəm. Mən də təklifim bu. Mən istəyirəm, gidiyor belə danışır. Bu zaman cavab verir. Yok ha, yani yok onu daha çok yüz çok. Onun için daha çok. Ben normal bir şey olmadım. Ben teklif edeyim ki, Ulduz Mahalle'nin hem tarihçi değil, hem çok mesuliyetli değil. Biraz yalanlaşmak var. Yani, o da. Yok, o dönem yok. O dönem yok. Çok mastürün adamı. Ama bir tane şey var ki, 7 saat 1'de geldi, bunlar 3'te yaptı. Sadr olandan sonra daha o mümkündür. Her türlü sadrin özlemi olarak. Ben de Ulduz Mahalle'mi teklif edeyim. Çünkü ben tanıyorum ben insanları ağzından çoktan benimle. Ona göre benim ki hele ki, hele ki kanaate geldiğim Ulduz'dur. Başka kimin de teklifi var? Ben icazə verirsiniz, mən Mirfəzin namizədini danışardım. Çünki Mirfəz Azərbaycan Talış Birliyində öz gənclər təşkilatının bir niyəndir, öz işində özünü sübut etmiş bir zamandır, ali təhsildir. Mən təkrar Mirfəz. Çox günlər. Mirfəz şairdir, intiqamalıdır. İndi belə edək, biz söz verək, həmən üç nəfər bizim, daha başqa namizədiniz yoxdur. Bu, biz olar mı? Buyurun. Adaş Mikhail Keşke, Canan'dır. Ben hesap edeyim ki, biz de tarihçi Bakı Şöbəsini kurduğum yerim olsa, daha yakış olar. Yani ben teknikim. Mikhail de Canan'dır. Bayağı oydu, onun da bayağı o işlerdir. Gelen 5 yıllık ya. Kabağa bilme ola lazım. Böyle biz böyle. O sizin fikrinizdir. Biz böyle biz demokratik gelelim. 20 nefer birbirimize hürmetim. Ben üçünün de namiz edilen. Benim de şahsi hürmetim var. Hatta ben başka namiz edilen burada görürüm. Ama
Yine kimin namzediği var? Yoktu ki. Xahiş edirəm indi bax, Seyran deməli Dadaşov öz fikrindir. Biri sən öz fikrindir, sən namzədin deyə düşünür. Fikrim deyəndə, sonrasında Seyran mənim deyəkdir. Sözümdən dayı da razı deyil. Dayı da razı deyil. Razı deyil yok. Ümumiyyətlə, belə edək. Mən, Uluz mənim, siz də öz fikrinizi deyin. Mən fikrim odur ki, mən Talış üçün, ümumiyyətlə Talışın yolunda nə işləsəniz canla başla. Olsun da edirsən bəli. Hər adam gələk öz bacarları işləyib, qorxundan yoxsa. Bir şey deməyəm, deyirəm ki, mən əgər Rafiq Cəlilov Mədəniyyət Mərkəzi sədri olacaqsa, nə qədər ki var, mən heç iş görə bilməyəcəm. Niyə görə, sən bilməyəcəm. Çünki Rafiq mənim əmin oğludur. Bundan başqa da kətçidir, bir şeydir. Biz birinci, bu birinci burada olmalıdır, konferansiyadır, yoxdur. İkincisi, onun Mədəniyyət Mərkəzi sədri olmalı, məsələsi həll olmalıdır. Olur. Bağışlayar. Mən sənin bir iki bayram böyüm, əxbarnamadan danışma. Olmaq istəyirsə olmasın sən, qutardı söz. Qulaq az, Rafiq Əlinovu söhbəti olacaq. İstəyirsən qutardı sözünü. Onlar heç də, onlar təşkilatda var, pərdi şeylər getmir. Təcrübəm var orada. Eləmə elə. Olacaq da söhbəti. Bizim bu çoban da nisbətən olsun, onun nabini. Məli, Mikazım, Seyir, çox belə bir ilə yaxındır, ikinci ildə artıq. Bu bizim tədbirlərimizə rəqiqətlə gəlir, ziyalı adamdır. Özdəki bizim xalqımızın ən cavanlıqdan da tamam milli mentali nə qudur xəsi. Gələk etibar ağaya verənə yox. Düzdür, bir dənə bizim rəzgi qardaşımız gəlir bizim konferansda iştirak edir. Mən xahiş edirəm, burada hamı mövqi bildirsin. Siz, burada yəni ki, düzdür, siz gəncləri yaxlanmışsınız, əksəriyyətin. Amma siz tanıyırsınız, siz də bir hissəsi tanıyırsınız. Öz fikirlərinizi deyin, çünki yekunlaşdıraq, bir qərarə gəlir. Şahidin təklifini mən də qəbul edirəm. Onlar belə edir. Xahiş edirəm. Bəli, xahiş edirəm. Özür istəyirəm, icazə verirəm. Buyurun. Bu yoldaşla mən bir iki dəfə görüşmüşük, onun o fikri, bu bizim Talışlar haqqında bir fikri mən dayanmışam. Heç olsun, sağ olun, çox sağ olun. Sən bəyər Aksarpal, bəlkə bəyər Aksarpal sizdir. Biz çalışaq ki, bu cəmiyyəti, bu cəmiyyət mərkəzi yaratma siyasətə keçməyir. Ancaq bizim öz işimiz. Olub əvvəllər, bizi fırladırlar o yana, bu yana, biz yan çəkmişik. Mən o işləri... Siyasətdə heç vaxtı qarışmıyor. Mən özləri... Qarışmamışım, ona görə siyasətdə izləm. Əcəb, mən bu işin içində... Ah, çoxdan. Səsə var. Tanrı ilə bək gedirə, mən görmüşəm, tanrı ilə bək gedirə. Ah, çoxdan. Qonşuz ne sizin orada? Mən... Vaxtı ilə iliştirirlər bu sahibcilərə, mənim başım da ağrıyla. Gəlin bir ilə, siyasətə qarşı. Oldu. Ancaq bu mədəniyyət mərkəzi, mən bir, bizim o rayonda muzikalarımız var, bizim mədəniyyət işlərimiz var. Heç olmazsə bir dənə hərdən bir yer, bu turabla baxdım, power, o qədər powerlarımız var. Mətbəx mədəniyyəti, bəli. Mətbəx mədəniyyətimizi. Bak, indi mənim ürəyim ağrıyır ki, kapıyı bu Qarabağlı deyir ki, ləvəngini mən də bişirə bilirəm, mən yanıb tökülürəm. Yox, bişirə bilər. Bişirə bilmək. Başqa qoymur. Bir də. Bunu çək, bunu çək. Kapıyı bu Talış, Qarabağlının muğamatını zəngülə vura bilər. Can Ələk var o kimi, deyə bilər ki, mən sən oxuyam. Niyə Qarabağlı? Bütün mədəniyyətimiz müştərəkdir.
Azerbaycan. Biz sadır kimin yerini. Aydın oldu. Mən səsə qoyuram. Birinci səs verildi. Məsəl üçün Seyran müəllim, deməli öz namizədini belə başa düşdüm, geri götürür. Dedi ki, mən ulduzun xeyrinə geri götürürəm. Mən yəni ki, burada bəzi məsələlər danışmaq istəmirəm. Bir dəqiqə xahiş edirəm. Siz fikrinizi bildirdiniz də. Sən namizədini yəni ki, geri götürsən də, biz onun əleyhinə çıxacağıq. Geri götürmürəm. Deyil. Bu şey oldu ki, yəni ki, mən bunu seçmək seçmədim, yalandan çalı üzərində sabah mən deyirəm ki, mən plan vəzifəni taşıyıram. Və sonra da ikinci bir konferansda, yenə də belə qiymətlə edəcəksən, onda mən işləməzdim onu seçim. Uriqo bir bu söhbəşi axıdırmışdır. Hər mən seçiləcəmsə, işləyəcəmsə, onda buradakı adamları... Dəstək verməli. Yox, müəyyən qədər bilməlidir ki, mən talışın yolunda təmannası, heç bir təmanna qurmadan mənə kömək eləyəm. Əsəl. Əsəl, olmaq səl. Qalı bizim iki namizədimiz. Mirfayazla deməli də. Mirfayaz, sən öz fikrini, sənin namizədini biz deməli demokratik bir şəraitdə, demokratik. Mən Mirfayaz üzrə versəm, mən bir söz deyərəm, mən öz fikrimi əgər qəbul edəsəm, mən götürür. Mən Mən də sənin namizədini dəstəkləmiyorum. Sən bilirsən ki, mən səninlə söhbət edəmişəm, arxacını demişəm ki, mən istəyirəm, sən tağış mənim mərkəzinin baş şöbəsi sədri olasın. Sən mənə cavab verməmsən, demişsən ki, mən belə olamam. Mən ikinizə də, burada çoxlu adamlar var. Mən hətta Seyran Rəxliyevi də istəyirdim ki, ona təklif edirdim. Dedim ki, bəlkə sənin namizədini mən sürüm, dedin, əmin, mənim namizədini sürüm. Çünki nəminə. Buna görə də, biz səs vermə yolu ilə bunu həll edək. Sənin sözün yoxdur indi. Fikir dəyişəmirəm. Dəyişə bilərsən o. Mən istəyirəm, cəzim edərəm. Mən cəzim edərsin. Mən cəzim edərsin. Mən cəzim edərsin. Cəhün edərin, mən cəzim edərsin. Cəhün edərin, buyur öz fikrini deyəm. Bu iş, yəni, şəxsi iş deyil, yəni bu xalqın işi, çox məsuliyyətli bir işdir. Yəni, mən bu məsuliyyəti daşıyacağımı özümdə yəni nə təcrübə görürəm, nə də ona yəni ümid verə bilmərəm. Çox məsuliyyətli bir işdir. Protokolu cənanın oldu, cənan geri götür. Geri götürürsən cənan. Təbii ki, əgər bacarığım olsa idarə heyətində onda bizim bir dənə namizədimiz qalır. Ulduz Həşimov. Bəli. Mən deməli öz səbəyyətlərimi yerə qoymuş bir Bakışınızı sədri kimi. Lakin iclasın sədri kimi mən də iki kəlmə demək istəyirəm. Mən Ulduzu çoxdan tanıyıram, Həşimovu. Mən onun haqqında bayağı da Seyran müəllimlə hamımızla danışdım. Mən dedim ki, ən ləyaqətli namizədlərimizdən biri odur. Mən də onun namizədliyinin, deməli, Respublika Tarix Mədəniyyət Mərkəzinin baş şöbəsi sədrinə 2-50 razıyam. Ancaq mən yenə dedim, bir şərtlə. Bu Tarix Mədəniyyət Mərkəzi şəxsi bir ictimai birlik deyil. Burada bayağı onun sözündə qəlibçilə sanmıyor. Əgər biz ona kömək edəcəksə, başda mən olmalıyam, Əlmazı, Nəriyyət, Hacı, Canim, hamımız, o bunun birinci çağırışına gedəcəksə, gəl bu məsuliyyəti qoyaq onun qolunu. Yox, gelməyəcəksən, o ziyalı bir insandır, tarixçidir. O özünün mental mədəniyyətinə malik olan bir ziyalı adamdır. Onun heç vaxt özünün təkəbbürü olmayıb. O Azərbaycan Tağış Birliyində də, bütün proseslərdə bizə həmişə təmannasız kömək edir. Həmişə. Ona görə də gəlin hamımız, mən çağırıram, ona səs verək və hamımız ona kömək edək. Ona görə mən onun namizədini qoyuram səsə. Kim? Ulduz Həşimov. Respublika Mədəniyyət, Tağış Mədəniyyət Mərkəzi. Bakı Komiti Şöbəsinin sədri olmağını
Lehinədir, əlbə, səs versin. Bəs, saxlayın, qoyun. Hamçısın, qazaq olar, şəkən, qoyun. Yek dilliklə. Kim əleyhinədir? Bu heç kəs. Bu da bir əliniz. Əleyhinə tərəf. Əleyhinə tərəf.